Bugünkü mevzumuz kuyunun idare edilmesine bağlıdır. Hansı ki, nefəqə sənayesinde işleyen işçiler her iki ildən bir kuyunu tanıvermelidir. En çok əziyyət çektikleri mövzular prosedurun altında olan kilşitlerdir. Kilşitler düzgün yazılmadığı təqdirdə imtihanın fail olması, qaçılmazdır. Ona göre bunun üzerinde daha çok yanılır. Ben bir neçə dəfə tələbələrdən bu barədə danışmışım. Məğzın başa düşürməsində ciddi problemlər görülür. Kilşitin kalkulasyonları eyni anda da indikatorlar, oraya sayınlar. Kilin, kikin daha doğrusu səbəbləri, SCR-lar, metodları, kuyun öldürmə metodlarına başvuracaq. Ciddi. Bunun sistematikini çekerek Open All içinde de Drill Pipe daxildə olan təzyiq və hər bir fəzədə olan təzyiq. Daxildə olan təzyiq əsasən bizdə Drill Pipe Pressure olarak adlanır. Hər bir fəzədə olan təzyiq Loose Pressure və ya Surface Casing Pressure. Əksin tərəfdən adlandırmalar. Ümum kontrolun əsas mərzi bütün kalkulasyonlar için hesabatlar neyin üzerinde yanılır? Hidrostatik təzi hansı ki ciddi məlum, malın müəyyən hündürlükdə quyu dinləməkliyi təzikdir. O təzik frek təzikdən kiçik olmalıdır və lay təzikdən böyük olmalıdır. Əgər bu balans pozularsa, bizim verdiyimiz hidrostatik təzik layı yaracaq və olma baş verəcək. Yox, bu təzik pozularsa, o zaman bizim bu vel kontrolda keçdiyimiz əsas mövzu quyudan ki götürəcək, çünki yuxarıdakı basınç aşağı olduğuna görə aşağıdan təzik götürəcək. Vel kontrol əsasən bunun üzərində dayanır. Və vel kontrolun əsas mərzinə keçirəm əvvəlcədən. Bütün vel kontrolun boyu hansı ki hidrostatik təzikdən danışırıq. Sabit saxlamaqdan söz edir ki, bir rastlaqdan sabit saxlamasından söz edir ki, bunun üzərində geniş danışırsa sadəcə başlanıcı olaraq.